Unutmaq yaxşıdır, yoxsa unudulmaq. Nə ilə gəlir? Hər kəsi pisdir. Yaxşı deyil. Yəni unutqanlıq cəmiyyətdə varsa, bu cəmiyyətdə inkişaf və problem həlləri olmaz. Mən Allah verdi Bayramoğlu yolçuyum. 1958-ci ildə Qərbi Azərbaycanında Cəhədlalov oğlu mahalında dünyaya gəlmişəm. Mirza Qalib adına İncə Sənət Universitetini bitirmişəm. Adil İskəndərovun kursunu, Sumqayıt teatrında aktyor çıxmışam, müxtəlif rollar oynamışam, İncə Sənət Universitetində dərs demişəm, musiqili komediya teatrında çalışmışam. Azərbaycan televiziyasında işləmişəm, minlərlə film səsləndirmişəm, Azərbaycan televiziyasında bir dəyəşə musiqi li verlişin aparıcısı olmuşam və 20 ildən çox ən çox tamaşaçılar tərəfindən sevilən sehirli gözqüy verlişində ofçi pilim obrazından bizim körpə balalarımızı sevindirmişəm. Bir sözlə 42 il idi. Mən ıı, bu sənətdəyəm. Peşman deyiləm durum deyim ki, peşman olmuşam. Mənə baxmırlar, mənə fikir vermirlər. Amma e, fakt faktdır. Mənim kimi minlərlə insanların problemləri həll olunmamış qalır. Məmur özbaşınalığı nə vaxta qədər olacaqsa, o qədər də bu problemlər heç vaxt həll olunmayacaq. Məmurlar e, öz vəzifələrinə təyin olanda onlar elə bil e, ailə üçün, özləri üçün, yəni öz ailələri üçün və belə birinci nəfirləşirlər. Amma adi bir e, jek metrindən tutmuş, nə bilim xırda bir məmura qədər götürsək, onlar əhalinin problemlərini həll etmək üçün əyləşiblər burada. Və mən incəsənətdə bu qədər külüng döyməmə baxmayaraq, mən e, heç bir fəxrə ad layiq görülməmişəm. Ə, əvvəlki mədəniyyət naziri Əbilfəz Qarayev heç ümumiyyətlə insanı yaxın buraxmırdı, amma nazirlikdə struktur dəyişikliklər olub. Mən ümidvaram və inanıram ki, Anar Kərimov daha düzgün yol seçib, sənətçilərin qayğısına qalacaq. Belə problemlər ki var, elə aktyorlar var, kirayədə qalırlar, elə aktyorlar var, ümumiyyətlə iş maaşları özlərinə çatmır. Yəni bunların hamısını nəzərə almaq lazımdır, çünki həm mədəniyyət nazirliyi, həm teatr cəmiyyəti, həm müəyyətlə bu sahəyə baxan prezident aparatında ə, xüsusi şöbə var. Eyni zamanda Milli Məclisdə mədəniyyət komitəsi var. Düzdür, Qənnərə xanım məni də qəbul eləyib, mənim problemlərimə müəyyən qədər dəstək olub. Ə, təşəkkürümü bildirirəm. Amma ə, mən uşaqlıq illərində çox əziyyət və zəhmət çəkmişəm uşaqlıq illərimə uyğun olmayan ailəmə görə gedib harda-sa işləmişəm, çalışmışam, evə pul gətirmişəm və indi də mən utanmadan, çəkinmədən harda-sa su satardım, göy satardım, meyvə satardım. Burada nə var? Mən də bu 10 milyonluq cəmiyyətin bir nümayəndəsiyəm. Yəni mən nə yuxarıyam, nə aşağıyam, fərqi yoxdur hamımız insanı. Amma əlim əsir, məndə Parkinson xəstəliyi tapıblar və 3 ilə yaxındır ki, mən bu əziyyəti çəkirəm. Bir çox həkimlər, klinikalar məni təmənnansız qəbul ediblərd və hazırda bioloji tibabət klinikasında müalicəmi alıram. Mən Səbirə xanımə, Elxan müəllimə, Aygün xanımə və bütün o bioloji tibabət klinikasının kollektivinə təşəkkürümü bildirirəm. Bir çox klinikalar əvvəlcə məni çağırmışdılar. Xuramın xanımına təşəkkürümü bildirirəm. Milano Hospital Məlahət xanım, Nərgiz klinikası vəs-sayır çoxdular. Yəni Azərbaycanda elə bir həkim, elə bir nevro, nevroloq, nevropatoloq yoxdu ki, mən onun birəjet eləyim. Hamsına təşəkkürümü bildirirəm ki, tam yəni deyirəm məni tam təmənasız hətta dərmanlarımı da alırlar. Amma bu xəstəlik sağalmır. Çünki bu xəstəliyin dünyada müalicəsi yoxdur. Mən də elə arzu eləyərdim ki, ya Heydər Əliyev Fondu, ya Səhiyyə Nazirliyi, ya ümumiyyətlə müəyyən varlı, o, karlı təşkilatlar Bakıda da, Azərbaycanda da Parkinsonizm mərkəzi açsınlar. Çünki anno klinikə gedəndə görürəm ki, mənə birlikdə onlarla məndən də 5-6 gündə xəstələrimiz var ki, çox əziyyət çəkirlər, çünki bunun dərmanları da çox tapılmır və xüsusi idman hərəkətləri lazımdır, gün ərzində onlara xüsusi diqqət yetirmək lazımdır. Buna görə çox qüman edirəm ki, yaxın gələcəkdə bu məsələ ilə bağlı müraciət olar və Bakıda da Parkinsonizm mərkəzi açılar, necə ki, digər ölkələrdə var. İndi mən Teatrda işləmirəm. Sağ olsun Necat Qazımov bir neçə dəfə məni teatrı dəvət elədi. Biri mənim 60 illik jubileyim münasibəti ilə əziz nəsinin öldürsənə məni Cənixom tamaşasını oynadım və bir tamaşa da Schwarzın kölgə tamaşasında yenə oynadım. Yəni sosial məşğul olanda insanın bir balaca xəstəliyi də azalır. Mənim xəstəliyim azalır. Amma sosial mən işləmirəm heç bir yerdən nə təqaüd alıram, nə əlilliyə görə mənə dillər gedir. Nə bilmərəm, hərdan, hərdan, hərdan o qədər idarələr dedilər ki, ta ki mən fikrimi dəyişdim. Yəni əlil olan adam göz qabağındadır da, ona əlillik təqaüd verməyə ular. İşləmirəm, 4 evladım, 5 nəvəm var mən onlara bir məni kimi millərlə insan var. Yəni mən cəmiyyətdə fərqli bir insan deyiləm. Sənətçiyim, kimsə çörəkçidir, öz işinin ustasıdır, kimsə pinəkçidir, kimsə nə bilim hərə bir peşənin ustasıdır, sahibidir. Yəni bizdə fərq yoxdur. Sənət sənətdir. Hər bir sənətkarada hörmətimiz var. Sadəcə olaraq <coughs> mən çıxış yol axtarıram. Mən sizin kanalı vasitəsilə mən bizi sevən vətəndaşlara yaxşı insanlarımız çoxdur, imkanlı yaxşı insanlarımız, xeyirxah insanlarımız çoxdur. Mən güman edirəm ki, onlar bilavasitə hər an yardım kömək edə bilərlər. Çünki bu xəstəliyin müalicəsi deyirəm yoxdur, amma Moskvada, Türkiyədə, Almaniyada, İsraildə ə mərkəzlər var ki, müəyyən mənada bu xəstəliyin təsirini azaldırlar. Hətta lap çətin vəziyyətə düşəndə cərrahi müdaxilə də edirlər, beyinə nəbiminə qoyurlar. Mən onları YouTube kanalında tamaşa etmişəm. Bunun üçünsa hardasa 30.000 dollar belə civarında dedilər ki, hələ bir o əməliyata getməyə var, gəlməyə var, sonra 6 aydan bir sonra gedib gəlməyə var. Mən, mən belə imkanım yoxdur. Həyata insan bir dəfə gəlir və çalışır ki, yaxşı əməlləri ilə, xoş əməlləri ilə yadda qalsın. Mənim küçədə görən ə, vətəndaşlar, sakinlər məndən çox belə ürək yanğısı ilə danışırlar. Hər dəsisi ilə bilməyə yazığıları gəlir. Amma nə bilmən vallam, mən indi bu da bir xəstəlikdir, bu da bir bəladır, gəlib məni tutub. Mən sadəcə <coughs> yenə mədəniyyət nazirliyinə müraciət eləyirəm. Anar Kərimova müraciət eləyirəm. Mən ə, prezidentimizə müraciət eləyirəm, vicə prezidentə müraciət eləyirəm. Fərəx xanıma, bu sahəyə baxan, Qənirə xanıma yenə müraciət edirəm ki, mənə fəxrad, 42 il məsnədəyəm, mənə fəxrad vermirlər. Bir dəfə məsəl üçün deyirlər ki, niyə bu insan öləndən sonra tərifləyəcək? Hayf şahveliş şah aparardı, hayf belə o biriydi. Ay da nə yaxşı insan idi. Niyə öldürə axı? Mən səhnədə də oynaya bilərəm, efirdə də belə fəaliyyətimi davam etdirə bilərəm. Ə, yəni vallahi belə indi bizi izləyən ə, tamaşaçılar ağlamaq kimi başa düşməsin. Mən xahiş edirəm. Yəni kimin imkanı var, kömək eləsin, kimin imkanı yoxdur, o elə özünün min dən dərdi var. E, və mənim simamda minlərlə bu xəstəliyi keçirən insanlara kömək istəyirəm ki, o insanlar bir yerdə olanda hərə bir probleminin bir tərəfini söyləyir və müalicəsindən danışır və neyinib, nə təyirli, bir-birinə kömək olur və orada məyə ilə gəlir ki, bu burada şəhərdə bir müəyyən bina açmaq, parksanisum xəstəlikləri üçün o qədər də çətin olmaz. Ora həkimlər, məşqçilər təyin olunsun. Çünki bu xəstəliyi idman hərəkətləri vacibdir, rəqs hərəkətləri vəcibdir dərman preparatlar, preparatları preparatları bundan başqa eyni zamanda qida rasionu gərək uyğun ola və bunun üçün dövlət vəsait ayırmalıdır və bir yer ayrılmalıdır. Mən əsas bu məsələ üzrə çünki fəxrə addı, yəni təqaütdür. Mən indi <coughs> artıq övladlarım işdəmillər, nəvələrim, beş nəvəm var. Demək olar ki, əsas yük mənim çiyinə düşür. Mənim də müəllimlə nə işə gəlmir. Amma vallahi ədalət nə başsa hökm sürəcək. Ədalətsiz bir cəmiyyətdə ədalət olmayan bir yerdə yaşamaq və oturmaq o da püzgün deyil çünki ə, istər istəməzs nə vaxtsa və ədalətsiz insanlar ki var, məmurlar ki var, hər şey uzadırlar, uzadırlar bu gün sabah, o bir gün və nəticədə insan dünyasını dəyişir. Mənim elə gəlir ki bu çözülən bir problemdir. Hər bir insanın məsələn orta məktəbdə götürəy müəllim dəstəyir. Mən yadıma gəlir, elə müəllim var idi ki, kim yaxşı oxuyurdu, elə bütün günü ancaq onlarla məşğul olurdu. O oxumayanlara heç fikir vermirdi. O düzgün deyil. Yəni hamıya eyni münasibət gərəkdi. Biri böyük adamdır, tez qaçaq onun qapısına çağ gəlsin, girsin. Onla yəni tutağı xüsusiyyətdir birinci o, sonra o biri. Mən hər dən mənə deyirlər sənətkar, keç qabağı deyib utanıram biram yox, kən göstərirəm də. Yəni növbə ilə də hər şey. SSR dövründə mən yəni 1979-cu ildə ixtisabı bitirmişəm, elə Sumqayıt teatrına təyinat almışam. O dövrdə adalmaq çox çətindi. Yəni adın özü onu göstərir, əməkdar. Yəni nə qədər sənin gələ o 20 il, 30 il səhnə fəaliyyətin ola ki, sənə fəxri ad verənlər. Məsəl üçün mən sadalaya bilərəm İst isti, isti, aktörlar, elə, üçün, kimi, bir silsilə aktyorlar, müğənnilər. Elə kimi Kul Əskərov kimi böyük bir sənətkar heç adı almadı. Getdi. Elmira Rəhimova neçə ildən sonra xalq artisti oldu. Nişa Qasımova və bir çox aktyorları da sadalaya bilərəm. O dövrdə çətin idi almaq, çünki məhsul bir iş idi ki, hər adamı o adı ilə paylaşmırdılar kədəy 30 il 40 il sənin səhnədə, sənətdə fəaliyyətin ola. Biz kolxozlara gedirdik, cəbhə bölgələrinin gedirdik, uşaq evi, qocalar evi, sapxozlarda, kolxozlarda lafetin üstündə tamaşa oynayırdıq, günün altında. Həm Menhaj Baba Pavlovla rəhmətli ilə işləyirdim. Elə vaxt olurdu ki, gündə 5 konsert verirdiq, tamaşa verirdik belə 45 gün qastrol səfərlərində olurdu. Hələ ondan belə bizə heç ad haqqında heç fikirləşməyə imkan yox idi. Çünki o vaxt Siyabuş müəllimə, Allah ona də rəhmət etləsin, Hac Baba onlar da bir xeyl sahnədə işləmişdilər. Sonra onlara hələ əməkdar və sonra xalq artisti verdilər. İndiki dövrdə xalq artisti olmaq, nə bilm indi mən heç kəsin daxilçə danışmaq fikrim yoxdur həm Kim alıbsa, kimə verə bilərsə, halal xoşlar olsun. Sadəcə olaraq xalq artistlərinin indi istər teatrda, istər mədəniyyətin hər hansı bir sahəsində olan xalq rəssamımı deyim, xalq artistimi deyim, xalq müəllimimi deyim, onların müəyyən yaşa çatandan sonra evlə təmin olunması bu Yaxşıdır amma hər halda evsiz insanlar da var. Elə adam var ki, 2 dəfə alır, 3 dəfə alır. Evsiz insanlar var ki, onlara da qayğı göstərilsə daha yaxşı olar. Çünki yadıma gəlir Sovet dövründə aktyorlar üçün, kino aktyorları üçün elə Azərbaycan film kino sənətçilərin yanında bina tikmişdilər, aktyorlara ev verirdilər. Yazıçılar üçün sanatoriya vardı Mərdəkandə. Yazıçılar, şairlər oturub orada bir ay həm dincəlib, həm də yaradıcılıqla məşğul ola bilirdilər. Ya aktyor evimi deyə, ya plan, yəni sənət adamlarına çox dəyər verirdilər o dövrdə. İndi düzdür, prezident təqəridə müəyyən məbləğdədir bir çox sənətkarlarımız alırlar. Maaş nöqteyi-nəzərdən o dövrdə standart idi maaşlar, yəni Sovet dövründə. Amma hamıya çatırdı da, çünki ərzaq mı deyə, məişət xidmətləri mi deyə çox 2 qəpiy işıq olan yerdə və yaxud da 1 manat qənd olan yerdə, çörəyi 20 qəpiy olan yerdə o dövrdən danışıram ha ya nə o pulu o 120 manat dalsan, da 200 manat dalsan da onu sən bölə bilərdin, gedib kurortda dincələ bilərdin, evlad və toy eləyə bilərdin, hər şey eləyərdin o 200 manatla, 250 manatla. Amma indi ə, 100 manatla elə marketə girəndə saçlarım bir-bir durur ki, mən bunu nə alım? Yəni o bahalıq nöqteyi nəzərdən. Və aktyor çündə məsəl üçün Bayaq ki dilədim ki, yaşlı aktyorlar, xalq artisti olanlara həm ev verirlər, təawsullar, həm yaxşı təqaüd verirlər. Amma işdən çıxartmasalar daha yaxşı olar, çünki aktyor bəlkə dünyada yeganə peşədir ki, bütün peşələrin, sənətlərin toplumunu deyək. Yəni bu gün mən prokuror oynayıram, sabah cinayətkar oynayıram, o bir gün başqa bir obraz yaradıram. Bunlar hamısı obrazlardır. Və ə, rus teatrında belə hadisələr olub ki, tutaq aktyor isən, qışları tutulub, o əlir arabasında gəzir. Müəllif məs onun o vəziyyətinə uyğun əsər yazır ki, aktrisa ruhdan düşməsin. Və həm də Zelzin adlı bir aktyor var idi, 103 yaşında səhnədən Yəni dünyasını dəyişdirib getdi. Ümumiyyətlə aktyor səhnədən getməməlidir. Yəni onu təqayda çıxartmaq olmaz. Çünki biz həssas adamlarıq və bilirsiniz indi bax mənə ki, bu qədər heç kəs fikir vermir. Yəni düzdür, yəni insanlar bir çox qurumlar dönə-dönəm Sən gəliblər mənə yardımlar, dolub-bərzaq yardımı da, pul yardımı da. Mən durub burada deyə bilmərəm ki, tam unudulmuşam. Və ümumiyyətlə də mən hansı qapını açsam xoş üzlə məni cəmiat qarşılayar, hansı kafedə yemək yeyirəm çoxu. Adi bir şey idi ki, mədükman adam, "Yox, yox, bəlim göt, avtobusda yox, yox, nə danışırsınız. Metroda polisi, yox, yox, keçin, xahiş edir bu mənə ləzzət eləyir. Yəni o xalqın diqqəti mənə ləzzət eləyir və mən çox şad olardım ki, mənim artıq 64 yaşım var. Yəni nə təq qaydalıram, nə fəxr adım var ki, ona görə pul alım, nə maş alıram. Yəni hələ ki insanların köməyi ilə yaxşı dostlar var, yaxşı qardaşlar var. Onların dəstəyi və köməyi ilə o adam utanır hər dəfə. Deyə, amma bunlardan hamısından çox mən xəstəliyimin dərdindeyim. Çünki mən bayaq təkrar eldim, yenə deyirəm ki, o mərkəz yaransa daha yaxşı olar. Və ümidvaram, inandırım ki, sənətsevən insanlar məni başa düşdülər. Mən xalqıma arzulayıram ki, yəni problemsiz bir həyat arzulayıram. Çox çətin arzudur. <laughs> Amma arzulayıram. Çünki insanın gocaldan, məh필 eliyən, xəstələndirən, həyatdan küstürən problemlərdir. Problem bir də var özünüz nə yarandırır, bir də var kimsə yaradır. O düzgün deyil problemi yaratmaq. Və mən yenə təkrarlayıram ki, mən aktyoramsa, mən səhnəyə, sənətə və xalqa qulluq eləməliyəm. Mən hərbçiyəmsə, vətənə, torpağa, bütövlüyə qulluq eləməliyəm. Mən Hər hansı bir sahə üzrə məmuramsa, mən birinci o sahə üzrə problemli sahələrdə, o hər bir sahədə problemlər ən qədərdir. Onları tapıb həll eləməliyəm, onda hər şey gözəl olar. Yoxsa israfçılıq eləyəy, birinin 5 dənə olsun, birinin heç olmasın. Axı biz elə bir cəmiyyətdə yaşayırıq, bütün dünya bizi göstərir, deyir, "A, Azərbaycan belə inkişaf edib, Azərbaycanın inkişafını görürsüzmü?" Bəlkə dünyanın Bir çox ölkələrin yan yan-yana gedir. Muharibədə qalib geldik. Gəldik çox gözəl, uzun illər insanların ürəyinə qabar bağlamış o problem həll olundu. Birazdan lap yaxşı olacaq inşallah. Problemlər belə çözüləcək. Amma yenə təkrarlayiram ki, o problemi həll edən adamları işə təyin etmək lazımdır. Məncə ki, onlar xalqa daha yaxın olsunlar. Çünki səs verən də xalqdır, seçən də xalqdır, sevən də xalqdır və əsiyyət çəkən də xalq olmamalıdır. Yəni sənə dəstək olan insanlar hər hansı bir rayonun tutaq icra başçısı, hər hansı bir idarənin müdürü, yenə təkrarlayırəm, özünə nəyin isə özü üçün nə yaradırsa, gərək birinci qonşusu üçün, onun öz vətəndaşı üçün onu eləyə ki, yəni vəzifə müvəqqəti şeydir də. İnsan, insan insanlığında qalmalıdır. Vəzifə Hacı Zeynalabulaq evin vəzifəsi var idi. Çox sadə baxırdı. Onu Rusiya Duma nəsə məhərs seçdilər, hələ işləyici adi baxırdı ona. Amma fikirləşirdi su çəkim, yol düzəldim, bağsalım kimsə göndərim xarici oxusun, təhsil alsın, Azərbaycan üçün, gələcək üçün belə nəsə eləyə biləcək insanları seçib göndərirdi, maliyyələşdirirdi, teatra pul ayırırdı, təhsilə pul ayırırdı, hər yerə pul ayırırdı, bilirdi ki, bunlar hamısı müvəqqəti maddi vasitədir, cansız, ruhsuz, yalnız və yalnız alver üçün, yalnız və yalnız nə bilim nə üçün işlənilən qızıldır, puldur, amma Nizami Gəncəvi Məhəmməd Füzuli və yaxud da ki Əliğa Vahid, Səməd Vurğun bir kəlməşdir. Yəni çox şairlərimizi sadalaya bilər ikilər ki, onları da ola bilsin bəzən ə, çevirmək istəyirlər ki, sən başqa üsuldə yaz, sən belə buruqda yaz. Dövrə zəmaniyə uyğun insan addım atmalıdır, amma o demək deyil ki, sən mübarizə olmamalsan. Mən məsəl üçün öz xəstəliyimlə mübarizə aparmasam, mən ona təslim olsam, elə yıxılıb qalaram. Bəs mən mübarizə aparıram vətən xahiş edirəm yenə tələb eləyirəm ki biz o Parkinsonizm xəstəliyinə tutulan insanlar bir cəmiyyət yaradaq, bir nə bilim dünya ölkələri də bizə kömək eləyərlər, mənə elə gəlir ki mən belə işdən başım çıxmır amma başı çıxan insanlar var ki, bu işə rəhbərlik eləsinlər, biz müraciət edirik dövlət başçısına, nə bilim ali səvətə, nazirlər kabinetinə ki, bu mərkəz yaradılsın və xaricdən mütəxəssislər gəlib. Bizim mən o klinikalarda onlara baxa bilmirəm. Vallah yaşlı insanlar də elə artıq həyatdan beziblər, danışdıqları ilə tam əsillər. Məndə indi hələ birinci mərhələdə, amma bunun gələcəyi də var, bilirsiniz. Mən həmişə kimlənsə problemlərə ehtiyacdan nədənsə danışanda yadıma Rəbizon Kruzu düşür. O düşür bir adaya, gəmi fəlakətə uğrayır özünü öldürmək istəyir, sonra fikirləşir ki, mən niyə üçün özümü öldürməliyəm? Baxır, boş adada heç nə yoxdur. Sonra öz küməsini tapır, pətniçə, nə bilim hardansa bir tutuqşu gəlir, hardansə bir keçi gəlir, bir dənə buğda tumu tapır, əkir, əyinə müxtəlif dərilərdən paltarlar tikir, axır yaşayır cəmiyyətdə. İndi cəmiyyətimizdə bir fikir formalaşıb ki, hər şey dəfələrlə qiyməti artıqdır. Məsəl üçün bir ailədə 5 nəfər varsa, orada 2 nəfər əmək fəaliyyətindən məşğuldusa, o heçür ərzaqları və məişət o xidmətlərin pullarını vermək iqtidarında deyil vaxtilə fərmanlar var idi ki, dövlət başçısı borcu olan insanların o problemini həll etmək üçün bir illik tutaq ki, borcları silirdi. Belə olsa məyilli gəlir ki, müəyyən mənada cəmiyyətdə olan insanlara kömək olsa yaxşı olar. Çünki vallahi yenə təkrarlayacağam. Bizim evdə məsəl üçün 3 üç dənə, 4 dənə çörək alırıq gündə. Daha çox çörək insanı doydurur, daha çox çörəy ehtiyac var. Adamlar çörəklə qənd yeyir, bir uşaq var, tomatla da yeyirdi, qəndlə də yeyirdi. Axı çörək doyumculuq bir məhsuldur. Un vacib bir məhsuldur. O onu <coughs> mən əvəla mən kiməm ki, amma bir vətəndaş kimi deyirəm ki, ucuz olsa yaxşı olar. Yəni biz Rusiyadan alırıq, Qazaxıstandan alırıq, onun kimlən alırıq. Amma hər halda xalqı ön sırada tutmalıyıq ki, onların bunu almaq imkanı varmı, yoxsa yoxdumu. Və adi vətəndaşlara da arz edirəm ki, biz yaşayırıq, yemək üçün düzgün fikir deyil. Biz Yemək üçün yaşayırıq, yenə düzgün fikir deyil. Amma niyə yaşayırıq? <laughs> Ailəmizi, öcümüzü qorumaq üçün. Ruhdan düşmək çox pis cəhət. Mən yenə bayaq dedim ki, mən keçəllərdə xəstəyəm, ruh düşkün olmaq istəmirəm, fikrim də yoxdur. Və bütün dünyada var bahalaşma, amma bütün dünyada o bahalaşmanın əsasən 10 manatdır, sənə 9 manatı qaytarır. Yəni 1 manat uduza bilərsən, heç yoxdur. Amma bizdə tutaq ki 30 manat sənə verir, 50-60 manat o bahalaşdırır. Bu başa düşmək olur. Amma yenə təkrarlayırəm ki, çörəkdir, qənddir, müxtəlif ərzaqlardır, hər nədir, ictimai nə bilim Marsuz tarde, Flandre, Flandre bahalaşırsa, bunlar həm o demokratik ə, bir cəmiyyətdə yaşayırıq. Gərək ə, yenə ilk növbədə burada əziyyət çəkən insanları fikirləşək. Şey, o əziyyət çəkən insanlar da ə, gərək ə, inam hissini itirməsinlər. Ola bilər də indi müəyyən problemlər var. Müəyyən yerlərdə məmurlar oğurlayırlar, nə bilim dövlət başçısı bəzilərini bir çoxlarını belə deyək həbs elədi. Onların cəmiyyətdə nə qədər ziyankar obraz olduğunu biz bilirik. Ümumiyyətlə <coughs> hər bir sahənin öz özəlliyi də var, çətinliyi də var. Amma aktyor sənəti qeyd elədiyim kimi çox həssas bir peşədir, çox xüsusi diqqətə ehtiyac olan bir peşədir. Və adi klub müdirinlərindən tutmuş, yəni mədəniyyət sahəsində yüksək vəzifələrdə olan insanlar mədəniyyətin inkişafına xüsusi təkan verməlidirlər. Çünki mədəniyyət xalqı tanıdır, xalqı sevdirir. Məsəl üçün şey, bir alim Qasımovun ifası milyonlarla e, digər xalqların, millətlərin e, bizim sənətkarı alqışı, o sənətin böylüğünə alqışı. Zeynəb xanımın, vaxtilər Rəşid bəy Pıtobun, Müslim Ağamayev indi yəni, də ki Azərbaycanlıdır, Azərbaycan xalqının evladıdır. Onlar e, öz başlarına e, belə tanımayıblar. Onlar da müəyyən mərhələlər keçiblər və indi bizdə demək olar ki, mədəniyyət sarayları yoxdur, mədəniyyət klubları yoxdur. Çox təəssüf. Biz hamımız oranın yetirmələrik. Uşaq gəlir ora 10 yaşında, 11 yaşında, orada tikişçi var, musiqiçi var, nəm rəssamlıq var, aktyorluq var. Hətta Biz gəndən də 60-55, nə bilim, yaşında kişilər də axşam işdən çıxıb gəlirdilər dram dərnəyinə məşqə. Yəni maraq olurdu, yığışırdıq, bir maxtdan atışırdıq, yemək bişirirdiq, yirirdik, harasa qastrola gedirdik. Bax, mədəniyyətdə bu sahə çox vacibdir. Yəni o klubları bağlamaq olmaz. Və ə, indi, yəni çox da uzun müddətə deyil, mən yenə təkrarlayırəm ki, Mədəniyyət Nazirliyində struktur dəyişikliklər olub və ümidvaram, inanıram ki, onlar ə, bütün sənət cəmiyyətində olan ə, insanlara daha xüsusi bir münasibət bəsləməyə başladılar, onların problemləri ilə Ə, tanış olub və sadəcə tanış olub onu qətliyib siyməyə qoymaq yox, tanış olub ə, o işi həll eləmək, mütləq şəkildə həll eləmək üçün ya köməkçisinin müavindən, ya kiməsə əmr verməli ki, ki bu gün sənət adamları kimə müraciət eləsinlər. Yaxşı, gedirsən. Ə, sosial fonda dillər götür, səhə ilə yaşın çatmır. Dirəm xəstəyəm dillər onu da ged 2 ayla məhərdə yat, xəstəxanada yat filan. Qaş buradan pul almadı. Naziri bilir ki mən işləmirəm. Əlacağım yoxdur heç nə. O mənə Nazirliyə işə qəbul edib maaş verməli idi o mənə necə maaş versin. Amma fondlar var, mədəniyyət fondu var, nə bilim digər fondlar var ki, həmişə ehtiyacı olan adamlara, aktyorlara dəyər vermək lazımdır. Məsəl üçün adi bir sənətçi öləndə xalq o rəhmətə gedir. Onun keçmişindən, sənətindən danışmaq əvəzinə deyirlər, görürsən, Fəxir Xeybanda dəfn edənlər yoxsa ikincidə yoxsa heç birindən. Sonra dillər müraciət elədi, ordan daşdan səs çıxdı, ordan səs çıxmadı o boyda kişinə apardığın nə bilməyəm. Yəni torpaq, insan fərqi yox deyəsən Fəxr Xeybanda dəfn olundun. Qeyri Fəxr Xeybanda. Əsas odur ki, sən insanların qəlbində dəfn olunmayasən. Öz işinlə, öz yaradıcılığınla, öz səmimiyyətinlə, öz istedadınla özünə ömürlük bir abidə yaradırsan. Ya ort artıq Dəfnə London öləndən sonra nəfərki var ki, yəni insanlar istəsələr, sən labe dağın başında da dəfn olsun, gəlib səni tapıb ziyarət eləyə bilərlər. Amma e, yenə təkrarlayırəm ki, e, ölümdən danışmımaq, e, tam əksinə mən istərdim ki, iqdətli qurumlar sənət adamlarına xüsusi diqqətlə yanaşsınlar. Çünki sənət adamları özləri üçün yaşanmırlar, xalq üçün yaşayırlar. Xalqın gülüşüdə, xalqın sevinci də, xalqın rəqsində, zümzüməsində hamısı sənətlə bağlıdır. Və Azərbaycan xalqı istedadlı xalqdır. Elə bir körpədən tutmuş, sağsaqqala soruşsan, ən azından bir muğam oxuyar, bir mahnı oxuyar. Nə bilim, dünya klassiklərindən nə şey ifa eləyə bilər. Çox istedadlı xalqıq və bu istedadları qorumaq lazımdır. Bu vacib şərtdir. Onlara gələcəkdə yol göstərmək lazımdır və mən dinanuram ki düzüdüz, əyri-nəyri göstərən sizin kanalda mən həmişə demişəm və yenə təkrar edirəm ki, problemlər çox deyil. Nə bilim, müəyyən işlər var ki, onlar olmamalıdır, amma olur. Hər halda yenə təkrarlayandırəm ki, son anda ədalət hökm sür- ölsürməlidir. Çünki ədalət olan cəmiyyətdə ruh hüsrətli yollar. Nə olar ki, Nəsimi filmində görürük İbrahim Şah o ta va gedir biri qızılını biri üzüyünü biri nə bilməyib də qabını gətirir ki silah alsınlar ya yəni, neynəsinlər ölkəni qorusunlar. Yəni mə ilə gəlki bizim xalqımız son tükəsini də verir. Yəni bu 44 günük müharibədə gördüz küçələrə axşam o cavanlar, qocalar, yaşlılar gözlərindən yaş tökürdü çünki biz vətənə bağlı insanlarıq. Biz vətəni sevirik və gəlin var kəsib məmur sadə vətəndaş, nazir, nazir müavini və digər şəxslər bu vətəni, bəvəb vətəndə yaşayan xalqı bizə dəstək verirəm. Bizi sevən o xalq qoruyaq. Azərbaycanda teatrlar və digər mədəniyyət ocaqları fəaliyyət göstərirlər və orada çox istedadlı insanlar çalışır. Amma mən indi gənc tamaşaçılar teatrından danışım. Orda artıq o yeniyetmə yox, gənc yox, artıq orta nəsil inkişaf etməyə başlayır. Çünki e, o gənc aktyorlar orada çox az maaş alırlar. O ailə saxlamaq, ev saxlamaq, özünə baxmaq hansı inkişafdan danışmaq olar? Əgər kino studiya 30 ildir qapıları bağlıdır. Orda düzdü, ilərzində bir film, 2 film, bəzən 3 film də çəkilir bu son illər ə, bəzi filmlər ə, beynəlxalq müsabiqələrdə təqdim olunur və biz də ə, yenə təkrarlayırəm ki, çox istedadlı gənclar, çox istedadlı bu əsl sənətə qulluq eləyən gənc nəsil nümayəndələri var ki, onlar sadəcə topiqə düşüblər, qaranlığa düşüblər. Onlara yol açıb o mütləq şəkildə ə, kömək eləmək lazımdır. Mən Çavanlarımızın Akademik Milli Dram Teatrından götürəy, Rus Dram Teatrı ilə gedəy, mənim çox getdiyim teatrlardan biridir. Çox istedadlı adamlar var. Bilirsiniz, onlar görürlər ki, burada maaş azdır, diqqət azdır, köçüb gedirlər Amerikaya, nə bilim Norveqiya. Biz əksinə hardasa bir Şveçiya da, Amerikada, Fransada, xaricdə olan tutaq yaxşı bir həkim, Azərbaycanlı yaxşı bir hüquqşünas, yaxşı bir aktyoru böyük məbləğdə onlara maaş, pul verib bura gətirməlik ki, burada inkişaf olsun. Burada o sənət oğulları olsun. Nolar ki, məsələn, Azərbaycan vətəndaşı Kosmosa uçub amma Azərbaycanını Kosmosa uçmur. Azərbaycanını Kosmosu Kərim Kərimov o ranın rəisi olub bütün kos kosmik gəmillərin uçuşundan filanını hamısına o baxırdı amma bizim kosmonavtımız olmayıb. Yəni bizim yüzlərlə, millərlə çizgi fəsnədli və bədii filmlərimiz çəkilib, müxtəlif beynəlxalq müsabiqələrdə mükafat alıb, amma Oskar almıyor. Bu da bir arzudur da, bir istəyidir. Məsəl üçün hər hansı bir müğənnə arzu eləyir ki, mən nə bilim Milan'da keçirilən, İtaliyada keçirilən falan müsahibə qətim qalib olmaq istirəm. Mən Yalta musiqi müsabiqəsinin qalbu yaxşı fikirdi. İnsan gələ həmişə irəli gedə, insan gərək, gərək qarşına qoyduğu məqsədi həll eləyə. Amma orda ki, qabaqda yenə deyirəm ki, məmur özbaşnalığı, müəyyən bürokratik hərəkətlər olanda artıq o insan ruhdan da düşür, artıq həvəsi də olmur. Sən görsən işıq gəlir. Mən məsəl üçün deyirəm ki, bizdə elə müğənnilər var ki, El onu quyur, artıq cavan, orta yaşlıdır, ədil pedaqoqdur, müəllimdir. Ona imkan yaradaq, ona bir bina verək, ona bir otaq verək ki, bizdə məsəl üçün hər hansı bir sahəla xlayırsa, tutaq ki, simfonik orkestrimi deyək, xalq çalğı alətlər ansamblimi deyək və ya da ki, sənədli filmlər bizdə çox gözəl çəkilir, sizə deyim, Azərbaycan sənədli filmləri bu döyğə dünyada bir çox müsabiqələrdə iştirak edirlər və mükafatlar da alırlar qısa metrajlı filmlər müsabiqəsi keçirilsin, testir. Azərbaycan film kino studiyası nəhayət təmir edilsin, aktyor studiyaları yaransın. Bilirsiniz, bunlar hamısı həm cəmaatımın marağıdır, həm də dünyaya çıxış deməkdir. Yəni hər sahədə biz neftimizlə tanıyırlar, nə bilim idmançılarımızla tanıyırlar, musiqiçilərimizlə də tanısınlar, aktyorlarımızın da tanısınlar. Dedik, tacı Vandom gəldi. Azərbaycana fırlandı çıxdı getdi. Ə, getdi getdi də. Amma vandamı saxla burada. Deyən ki, sənə şərait yaradaq, sən də bizə kömək elə. Tutaq ki, bir kurs ə, yaradaq, sən də orada tanıdığın rejissorları dəvət elə burada Azərbaycan. Ə, biz Sovet dövründə hamidan yaxşı olmuşuq. E, biz bir çox ölkələr var ki, gəl bizdə öyrəniblə kino çəkməyi, kenastudiya. Bəli, bizim texnikom, teatr texnikomu o vaxt ödəvird olub ki, şou gələrdə olmayanda Azərbaycan da yüksək səviyyədə olub. Müharibə 41-45-ci illərdə demək olar ki, bütün filmlər elə Azərbaycan filmlə çəkilirdi başqa respublikalar çünki müharibə gedirdi. Yəni bizdə vaxtilə dahi böyük aktyorlar olub. Hüseyn Seyidzadə, Adil İskəndərov, Əlizadə Ata kişiyev, Həsən Şəhidbəyli və bir çox gəlidəlməyə onlar milli ruhda xalqını, vətənnini sevən dəyərli rejissorlarımız. Pintə də lazımdır, vacibdir. Vacibdən də vacibdir ki, bizdə milli dəyərləri qiymətləndirə bilər. Bəzən deyirlər, mövzusu yoxdur, tirəmiyə yoxdur. Vaq aldıq Qarabağımızı, aldıq Azıq mağarası. Böyük bir mövzudur da. Onu bir fantastik formada bir film çəkib dünyaya göstərməyə ular ki, ilk İnsan yaşayışı məkanlarından biri Qobustan. Hə, böyük bir mövzudur. Çəkəndə nə çəkmirsiz? Şah İsmayıl, Türklər bizə qardaş ölkədir. Görürsüz bir mənfi də olub, müsbət də olub şahların, sultanların haqqında 100 səhifə, 150 səhifə film çəkirlər. Orda, yəni şoğarlarını da verirlər, milli mətbəxlərini də verirlər, musiqini də verirlər, patriotluğu da verirlər, hamsını verirlər. Bizdə də ağ qoyunlar olub, qara qoyunlar olub, səfəbillər olub. Çekin. Niyə çəkilmir? Çünki bayaq dedim kinaslıca bağladı. Böyük aktyor qüvvəsi yoxdur. Aktyoru görə yaxşı başlansan ki, o tanınsın, sevilsin, çağırsınlar başqa ölkələrdən bizim aktyorları, orada çəkilsinlər də. Çox nadir elə aktyorlarımız oldu. Rəsim Balayevdir, Fəxrəddin Manafovdur. Bir çox, bir neçə belə aktyorumuz ancaq xarici kino studiyalar tərəfindən də. Amma yaxşı olar ki, bizdə tanınaq, seviləyək. Kasparov bizim çörəyimizi yeyib bütün dünyada məşhur Kasparovdur. Yəni Azərbaycan istedadlar diyarıdır. Mən elə rus o səhnəsinin sadalasam yarısından çoxu Bakı çörəyini, Bakı ümumiyyətlə həmişə Sovet dövründən indidə musiqi sevən, musiqiyə dəyər qiymət verən, musiqili, sənəti sevən bir şəhər olub. Ölkəmiz bax belə bir ölkədir. Ona görə cəvanlarımıza yardım, kömək və dəstək lazımdır ki, biz indi ölüb gedəcək, gələcək boş qalmasın. O bayağı şeylər, o nə bilim ordan-burdan bunlar yol açıp gəhsaxlamamaldı. Onları qoparıb yerində əsl, dünyavi ölkəni, xalqı, milli adət-ənənələrimizi, vətənpərvərliyimizi, xalqa məhəbbətimizi, Azərbaycanımızı tərənnüm edən gözəl filmlər çəkilməlidir. Ki bu sərhədi aşsın, daşsın və yenə də desinlər ki, bəli, bu dəfə də biz çay idmançılarımız olimpiadada nə qədər medallar alır, biz sevinirik. Hər dəfə dilə xırda bir öncə görəndə nə qədər dünya çempionatında, Avropa çempionatında medallar alır. Bu o ödüllər bu sahədə də olsun. Nə olar ki? Yaxşı teatr tamaşası, yaxşı kino, yaxşı sənət və gəncənərə dəstək. Və salam.